David, o qəbir açılmamalıdır. Həyat, baba sənə görə dəlxanadadır. Ana, gedək. Sağ ol. Mən sənə neynəmişəm ki? Sən mənə neynə bilərsən, ay qız? Eləsən, mən sənə eləyərəm də. Düzdür? Nə istəyirsiz eləyin. Amma deyin biləsiz ki, mənim hissələrimi bir-bir geri qaytaracaqsınız. Rəngin qaçdı elədir. Yox, Araz. Bilirsən, əslində qalsa hər şey imkansızlıqdandır. Elimizdə heç bir şərait yox, soyuq. Düzdür, elə atamı da ona görə aparıb. Yalan danışma. Onda hər imkanı olmayan aparsın atasını tullasın, hə? Nəsəyə, mən vaxt itirmədən Rəşadla danışım. Yox, Araz. Qulaqas, sənə qurban olum. Heç kimi heç nə demə. Mən atamı çıxardıb, özüm sənə təhvil verəcəm. Yaxşı, mən necə inanım sənə? Bax, bu dəfə mən sənə kişi kimi söz verəcəm. Yaxşı, yoxlayarıq. Görək bu dəfə sözün üstə duracaqsan, ya yox. Telefonda. Kimə zəng edirsən? Sənə qalmayıb. Mama, ümid varam ki, pis bir şey deməyəcəksən. Oğlum, Fuat səndən danışıb azdan çoxdan. Xəbərim var bu söhbətdən. Mən də deyəsən tanıyıram səni. Əyyaş Rasimin oğlusan, düz tapdın? Ana, bəsdə. Mən nə dedim ki, adam atasından utanar bəyə? Elələri var ki, anasına görə də utanır. Məlut xanım, ümumiyyətlə, heç kim valideynə görə cavabda deyil. Vaxtında gəlin çıxın da, mən sizi gözləməliyəm burada 2 saatdir. Birdən-birə hal dəyişir, bir nəzarət eləyin xəstəyə. Zəhmət olmasa çöldə gözləyin. Thank you.
Salam. Akşamınız xeyir. Akşamınız xeyir. Lan bakın görün, ben düz gelmişim. Bəli, düz gelmişsiniz. Allah yaxşı. Ne lazımdı? Bana bir cavan oğlan lazımdı. Cavan oğlan. Burada benimle başka hiç kim kalmır. Bir ildir burada yaşayırım. Niçin? Tek yaşayırsın. Evet. Bəs sizden kabak burada kalan adam hara köçüb falan bilmirsiniz? Evet, yoktu. Ha. Yaxşı, onda bağışlayın. Tamam. Bağışlayın. Ne de? Ne bozarsan benim üstüme? Demeyin yok, sen bozarmışsın atanın üstüne. Sen yerine kim olsaydı yine girerdi. Hele atanı da evden kovmak olar. Ha, kim kim atır? Ne geçerse danışırsan? Eğer seni bu vəziyyətdə bu evde saklayabilirse, onda babanı biz her vəziyyətdə, qocalığında, xəstəliyində, her vəziyyətdə bu evde saklayabilirik. Ne de? Ben de deyirəm ki, bəyəm hayat sağdır. Kızı öz əllərimizle bastırmışız. Kişi deyilir ki, yox, bu kız sağdır. Mən o kişiyle bir evde kalmağa korkuram. Buraya bak Hasan, buraya bak. Cavid, sabah gedib ərzə yazarıq, qəbri açarlar. Ana. Belki doğrudan atam düz deyir. Ana. Bilirsiniz, bəzən insanlar ürəyində olan sözler açıb deyə bilmir. Bax, hələ də mənim ürəyimdə olan, amma açıb deyə bilmədiyim sözlərimdəndir. Onda sən çalış, ürəyindəki o sözlər ancaq səadətdən, xoşbəxtlikdən danışsın. Yoxsa ürəyin hələ çox ağrıyacaq. Narahat olmayın. Bu dəfə heç kim ürəyə ağrımayacaq. İndi mən nə deyirsiniz? Xeyr də oğuz eşitmək istərdim. Mənim üçün hər şeydən vacib xəyalən xoşbəxtliyidir. Deməli onda heç bir problem yoxdur, hə? Düzdür, ailə qızını hər adama vermir. Amma sənin kimi tərbiyəli oğluna qız vermək olar. Cavid, məni bura niyə gətirmişsən? Bu qızın burada nə işi var? Tələsməyində hər şeyi biləcəksən. Cavid, sənə qurban olun, bu dəqiqə ən vacibi sənin babandır. Gedək ərzəni yazaq, sorum nə qədər istəyirsən danışarıq. Yox, ayana. Ərzə ehtiyacı yoxdur. Səndən bir xahişim var. Söz ver ki, bu barədə heç kimə heç nə deməyəcəksən. Cavid, məni qorxutma, nə olur? Söz verirsən? Söz verirəm, nə deyirsən eləyəcəm, nə olub? Firuzə xala, biz sizə bir söz demək istəyirik. Yaxşı, mən getdim işə, sağ olun. Nuş olsun. Yaxşı. Sağ olun. Hamısını ye. Eşidirsən, axıracan ye. Bax, bundan da ye. Gör necə arıqlamısan. Ana, elə bil sənin başqa ac uşaqların da var. Ay sizi, paxıllar. Nəzrin görsə necə paxıllığımızı çəkirlər, bizi gözləri götürmür. Mama, mənim işim var, getməliyəm. Uşaq sənə əmanət. Arxayın ol. Rəşada məndən salam deyərsən.
Yaxşı. Mən də gedim. İşlərim tökülüb qalıb. Ana. Nəzrinə belə dəyər verdiyin üçün çox sağ ol. O nə sözdür? Nədir? Dözə bilmirsən? Hələ bu harasıdır? Həyat. Sən sağsan. Yaşayırsan. Gözlərimə inana bilmirəm. Firuzə xala. Sizə bunları elədiyimə görə özümü bağışlaya bilmirəm. Kaş əmin də görəydi sağ olduğunu. Ən çox onu yandırdı sənin ölümün. Niyə belə elədin? Səni kim məcbur elədi ona? Ana, mən sənə hər şeyi başa salacağım. Ona görə də ərzə söhbətini yadından çıxart, yaxşı? İndi necə də əllərinsin deyə? Sindi. Sindi? Əlimiz soyuq olsa, bil ki, bu əllər həmşə sənin əllərini sindir. Allah eləməsin, birdən yıxılsan, dara düşsün, çətində olsan, bu əllər həmşə sənin əllərindədir, bildin? İndi gəl. Nəsə, axırı vaxtların yaman şairlər kimi danışdım. Şair? Hə. Rəşad, mən səni tanıyanda... Mən səni tanıyanda demə. Mən səni orada tanımamışam. Ay. Şair Rəşad. Yox. Rəşad xəyal pərəst. Necədir? Bəh. Xəyal yox, Rəşad. Xəyal pərəst. Gözəl təfəllüsdür. Sən də az bilmiş deyilsən. Nəsə bu in... Yaman fikri görmürsən. Hı-hı. Arası geçikirsən, nasıl olur? Əslində, sənin yanında onda mən heç yana gecikmirəm. Amma bəzi məsələ var, onu həll eləməliyəm. Bacımdan da ağır. Ged onun yanına. Məni gözdürsən. Gedim. Amma gedim, sən əvvəlcə gəl yola salım, sonra olar. Azə, xahiş edirəm yeməyə bəyəm. Sən yeməyəcəm. Bir düzdürmə, sən yeməyəcəm. Salam, necəsiz? Salam, Sadiq. Qızım, necəsən? Bu kimdir? Anandır. Anan ölməsin, ay qızım. Anan ölməsin. Görüm səni bu vəziyyətə salanın ağlar qalsın. Bilsəydim, mərsiyədi məyə gəlmişsiniz? Halva da çalardım. İrağ olsun. Gəldim ki, qızı aparım, gəzdirim. Biraz hava alsın anası ilə. Bəlkə yadına düşdüm.
Hə, qaldı xala. Yaxşı olar. Aparın gəzdir. Bəlkə mən də gedim sizinlə. Birdən nəsə lazım olar da. Sən nə işin var, hə? Güya ki, bilmirəm hara gəyirsiz də. Gül ağzımı açmayın, hə? Həm də ki, bu günləri. Şubanın vaxtıdır ya. Of, qumru, of. Şuban məndədir. Amma gərək sən də bizə dəstək olasan. Qaydanda verəcəm şubanı. Sağ giyməmiş. Baxarıq. Yaxşı, mən istəmirsəm. Bəs anamı ruhundan utanmırsan sən. Onun əmanətini necə xəyanət edə bilirsən? Ay, Nəzrin. Yəni, hiss eləmirsən ki, boş-boş çənə veriyorsan. Yadında saxla ki, mən Nəzrinə. Bir gün o hissələri səndən geri alacaq. Hamısını. Bir-bir. Dediklərimi gətirdin? Hamısını gətirmişəm. Yeməyi də pişirəcəksiniz? Ağaz, biraz ciddi ol. Mənə inanmırsansa, qapı oradadır. Rədd ol, məndən uzaq ol. Yaxşı. Boşanacağım. Get buradan. Yoldaşın gəlib görər. Elnara, bu hərəkətlər sənə yaraşmır. Sən özünə nəyi yaraşdırırsansa, mən də onu özümə yaraşdırıram. Dedim axı, boşanacağım. Nə vaxt boşanarsan, onda da danışarıq. Nəsə çəkil. Çəkilmirəm. Barışana qədər çəkilməyəcəm. Çəkil, danışmaq istəmirəm sənə. Amma mən danışmaq istəyirəm. Sən bu dəqiqə yanımda görmək istədiyim yeganə adamsan. Ağca sağlamına kimi mən məcburam. Sən də gözləməlisən. Əgər məni sevirsənsə gözləməlisən. Get mətbəxə. Əti sümükdən yaxşı-yaxşı ayır. İşdin? Bədbəx qumru, hara gedir iş tapışırırlar. Elə bil hambalıq alnıma yazılıbdı hər. Aa, sefin rəngi yetməz. Sus! Mane olursan. Bunu iç. Mən bunu necə içmi? Xəz, şək gətirsən, heç nə alınmayacaq. Şək gətirmə. Mən bu yazdıqlarımdan neçə adam xeyir tapıb. Yoldaşımı sənə birləşdirən deyilə mən olmuşam. Qızım, iç deyir iç də. Xəz, iç də. Axıracan iç. İndi səpi qaytarırsan, qaytar. Ağız,
Bu sirk burada kalacak. Onu düğünleyip yandıracağım. Mahmut. Evim yıkıldı. Pullar gitti. Kız, bu meselede pulu fikirleşmezler. Esas senin kızının hoşbəxtliyidir. Ağca, kızım. Sen de sümükleri zibilliye atarsan. Üç defa da deyersen Sadık məni sev, Sadık məni sev, Sadık məni sev. Bax, yadından çıkmasın. Ha. İşte. İniyorum. Ne lazımdı? Bu da Sadık'ın saçı. Yağlanıb ediyesen. Allah yükler. Bunu aparıp dikersen Sadık'ın paltarının birine. Üzr istəyirəm. Bundan sonra Sadık kızını sevəcək, hə? Xalidə, sən bu işi oyuncaq sayırsan. Hər şey yavaş-yavaş olur da. Amma mənim qapımı döyənin dərmanı həmişə olur. Həkim bacı, bəlkə mənə də bir dənə dərman yazasan. Xəs, səndən heç xoşum gəlmədi. Elə eləmə ki, sənin dil və ağızını bağlayım. Yox. Bilirsən, bizim evimizdə bir dənə xidmətçi var, Elnarə adı. İstəyirəm ki, o rədd olsun da. Getsin. Çoxsa getsin, hə? Buyur. Əxəc. Bundan asan ne ola bilər ki? Yaxşı. Bunu aparıb bastırarsan həyətdə. Və deyərsən, Elnarə, rədd ol, məndən uzaq ol. Üç dəfə. Minə bacı, sənə nə qədər sağ ol desə, yenə də azdır. Buyurun. Bu da 2000 manat. Çox sağ ol. Biz yenə. Cibinə bərəkət. Sağ ol. Gülə gülə. Gün ağlayan olsaydı, elə özümü ağlayardım da. Ay, axmaqlar. Axşama donmam da hazır. Bezmişəm hər şeydən. Başa düşürəm sənə. Mən özüm başa düşmürəm. Sən mən hardan başa düşəcəksən? Gitmek isterim burada. Bir de sevdiğim insanın gitmeyene icazə vermərəm. Oh, hayatım buradasan. Darıxmışdım sənin üçün. Bu kıza ne olup böyle biraz gözüm öyle bir dertli göründü. Ya mene ne geldi ha? Yok hacım. Ah
Ağca, sənə nifrət edirəm, Ağca, nifrət edirəm. Mənim olanı məndən aldığıma görə. Bəlkə də bunu sənə heç vaxt həyat kimi deyə bilməyəcəm. Bunları... Heç nə demə. Daha buraya işim gelmeyecek. Sanki de bura kadar iyiymiş Cemal Reis. Bizdən uzaq ol. Ennar rədd ol, bizdən uzaq ol. Ennar rədd ol, bizdən uzaq ol. Amin, amin, amin. Döyüb içəri girmək yoxdur. Sənə danışmalıyıq. Bilmirəm əvvəllər necə yadımda qalmayıb. Biz bəyim belə yaxın olmuşuq. Hə, yaxın olmuşuq. Özü də çox yaxın olmuşuq. Bacı kimi. Başa düşmədim. Sən də işinə başa düşməyəcəksən. Sağalandan sonra da işinə başa düşməyəcəksən. Onda mənə niyə danışırsan, hə? Bəlkə də bunu sonra sənə deyə bilmədim. Sən kimsən? Mənə diqqətlə olmalısın. Axırıncı dəfədir ki, o oğlanla görüşürsən. Sən də Teymurun adamısan, ha? Mən Teymur zat tanımıram. Yadında saxla. Sən mənlə evlənəcəksən. Uşağın da atası mənəcəm. Ola bizim ki bir dənə iynə vurdu və salam getdi yerə. Yaxşı, qorxma, hər şey. Baba. Rəşad. Həyatımda sən kimi qəddar adam görməmişəm. Mən də sənin kimi axmağını görməmişəm. Ancaq axmaq başıboş adam var dövlətini qaynanasına peşkəş eləyər. Geçməzlər. Özün də baş beynimi xarab eləmə. Yoxsa ataram səni küçüyə. Muradın üzünə həsrət qalarsan. Rafiqi küçüyü. Başqa bir şey lazımdır. Köçüb. Köçüb oradan.
Bilmirəm ki, necə tapım bunu. Nətər eləyəcəm, bilmirəm. Cavad. Bilirsən də, gərək bir qapını aşmaq istəyirsənsə, səbir eləyəsən. Yoxsa qapını sındıra bilərsən. Sınıq qapı bizə lazım deyil. Merhaba. Nəsə xəbər var deyəsən səndə. Sənə bacı deyirdim. Bacı sən ağlayanda sən gözün yaşını siləndi. Sənsə mən ağlayanda gözümü silib arxamca məni bir də ağlattın. Sənə bacı deyirdim. Sənə hamıdan çox inanırdım. İnanmaq gözü yumulu onun arxasınca getməkdim idi. Sənsə mən gözümü yuman kimi mən arxadan zərbə vurdum. Sənə bacı deyirdim. Səni hamıdan çox istəyirdim. Səni o qədər istəyirdim ki. İstəmək, sənə aid olan hər şeyi ona bölüşmək deməkdi. Sənsə mənim bütün sevgimi, bütün hisslərimi, bütün xatirələrimi uğradın. Sən nə danışırsan, he? Mən heç nə başa düşə bilmirəm. Sən heç vaxt başa düşməyəcəksən. Çünki sən mənim bütün həyatımı uğramısan. Uşağımın atası olacağım ne demekti? Başdan xarab. Para. Ne oldu? Ağca, özüme gel Ağca. Sen anlamıştın biz. Hadi. Şoka düştüm. Hayat sağdı. Təsəvvür edirsən yaşıyor. Sənə bir de holdinge getmeyi. Atanla, nəncə adamla, ziyadxanlı soyadında olan birisiyle görüşmeye qadağan edirəm. Sən Ağcayla boşanmasan, bizim münasibətimiz ola bilməz. Narahat olma da. Birinci el uləmandan başlayacağım məhvilməyə, sonra da növbə sənə çatacaq.